Ve dermanlar, başka bir önemli meseleye, bəli, hastalıklarla bağlı söhbət düşmüşken, insan sıhhatinde yaranan problemlerden danışmışken, bazı hastalıklar var ki, onun müalicəsində lazım olan preparatlar pulsuz verilir. Bunlar hansı hastalıklardır, hansı hastalıklara şamil olunur, indi deyəcəyik sizə. Azərbaycanda xəstəxanalara dərman preparatları təchizatı dövlət vəsaiti hesabına ödənilir. Məqsəd dövlət xəstəxanalarında müalicə alan xəstələrə dərmanların pulsuz verilməsidir. Məlumat üçün bildirək ki, dövlət xəstəxanalarında stasionar müalicə alan vətəndaşlar 150-dən çox dərman preparatını pulsuz əldə edə bilər. Bəs vətəndaşlar bundan xəbərdardımı? Mənim şəkər xəstəsi belə pulsuz dərmanlardan istifadə edir. Ona verilir, hər ay dərman verilir orada. Qrip xəstəliyi çox geniş yayılıb. İnsanlar məsələn ondan müalicə olunmaq istəyirlər, lakin onların yəni ki profilaktik tədbirləri görmək üçün lazım olan bütün vasitələr qiyməti bahadır və yaxud da ki ümumiyyətlə insanlar ala bilmir. İstərdim ki bunlar ödənişsiz təmin olunsun insanlara. Dərman biz alırıq, biz deyiblər. Mamam dursun, anam dursun, xəstə olanda şahidini deyim. Üç ötə durub, xəstə durub deyənə veriblər. Göründüyü kimi, əhalinin böyük qismi yalnız onkoloji və şəkərli diabet xəstələrinə pulsuz dərman verilməli olduğunu düşünür. Əslində isə pulsuz dərmanlarla təmin edilməli olan xəstəlik növlərinin siyahısı bununla bitmir. Spesifik xəstələrdə pulsuz xidmət nəzərdə tutulur. Vərəm şöbəsidir, şəkər endokrinoloji xəstələrdir, psixiatriyadır, deyim ki, təcili tibbi yardım üçün lazım olan saçın dərmanlardır ilk növbədə. Dövlət proqramındadırlar. Həmçinin hemofiliya, talisimiya, irsi qan xəstəlikləri, yoluxucu xəstəlikdən əziyyət çəkənlər də pulsuz dərmanla təmin olunanlar sırasındadır. Qeyd edilən 150-dən çox dərman preparatından ölkədə fəaliyyət göstərən imtiyazlı apteklərdən almaqla birinci qrup əlillər, Qarabağ və Böyük Vətən müharibəsi əlilləri və digər vətəndaşlar da yararlana bilər. Sözü gedən dərman siyasının tibb müəssisələrinin məlumat lövhəsində nümayiş olunmasına gəlincə, həkim də olan dərmanları xəstəyə lazım olanlar özü yazır. Zakazla kiminsə zakazla ki filan şey filan şey gəlsin, elə şey yoxdur. Nə lazımdır bugün ona dərman o yazdır. Və o da gelir xəstəxananın bağlı aptekindən həmən reseptlə o dərmanı alır. Həkimlər bildirir ki, pasiyentlər gecikmiş halda xəstəxanaya müraciət edir. Nəticədə ağırlaşmış xəstəni verilən dərmanlarla müalicə etmək mümkün olmur. Daha güclü preparatlar üçün əlavə xərclər yaranır ki, bu da xəstələr tərəfindən narazılıqla qarşılanır. Bu səbəbdən xəstəliyin ilkin mərhələsindən həkim nəzarətində olmaq vacibdir.